Neftçi bu mövsüm misli Premier Liqasında sonuncu oyunu keçirib. Ağqaralar 36-cı turda Sabahla qarşılaşıb. Komandamız Neftçi Arenada başlayan maçın 87-ci dəqiqəsində buraxdığı gol nəticəsində minimal hesabla məğlub olub. Bununla da 36 oyunda 56 xal toplayan Neftçi mövsümü 5-ci yerdə başa vurub. Neftçi Peşəkar Futbol Klubu baş məhsin Miodrag Bojovic ilə olan müqavilənin müddətinin uzadılmaması barədə qərar verib. Klubdan verilən açıqlamada Bojovic gələcək karyerasında uğurlar arzulanıb. Qeyd edək ki, 55 yaşlı Montenegrolu mütəxəssis 2023-cü ilin dekabrın sonlarında Neftçinin baş məhsisi təyin edilmişdi. Əvzəyicilər Liqasında 2023-2024 mövsümünün çempionu olan Neftçiyə medallar və kubok təqdim edilib. Neftçi Arenada təşkil edilən mükafatlandırma mərasimində medalları klubun baş icraçı direktoru Fərrux Mahmudov, Peşəkar Futbol Liqasının prezidenti vəzifəsini müvəqqəti icra edən Elciz Abbasov və qurum prezidentinin idman işləri üzrə müşaviri Məlik Həsənov təqdim ediblər. Əvəzəcilər Liqasında mövsümün çempionu olan Neftçi 2 son oyununda da qələbə qazanıb. Rəşad Abdullayevin rəhbərliyi etdiyi komanda 36-cı turda Sabah 2-ni 3-1 hesabı ilə məğlub edib. Neftçi futbol mərkəzində baş tutan maçda komandamızın qollarını Həbib İsmailov, Kamal Kazımov və Bahadur Quliyev vurublar. Qeyd edək ki, 36 oyundan 89 xal toplayan Neftçi 2 sona bir tur qalmış çempionluğunu rəsmiləşdirmişdi. Gənclər Liqasında mövsümü 3-cü yerdə başa vuran Neftçi bürünc medallarla təltif olunub. AFFA-nın inzibati binasında təşkil olunan mükafatlandırma mərasimində 19 komandamızın üzvlərinə medalları, Asosiasiyanın texniki direktoru Cangir Həsənzadə və AFFA-nın uşaq və gənclər üzrə yarışların təşkili şöbəsinin rəisi Yusif Vəliyev təqdim ediblər. Qeyd edək ki, baş məhsil Rəşad Hüseynovun rəhbərliyi etdiyi komanda 30 oyundan 64 xal toplayıb. 19 yaşadək futbolçulardan ibarət Azərbaycan milli komandası bugündən Bakıda təlim məşq toplanışına start verib. Paytaxt toplanışı iyunun 2-sinə də davam edəcək. Toplanışa Neftçinin 3 üzvü, Nizat Qaragözlü, Surxan Nəbiyev və Murad Məmmədov dəvət alıb. Qeyd edək ki, millimiz iyunun 3-dən 11-inə dək Moldovanın Tiraspol şəhərində təşkil ediləcək yoldaşlıq turnirində qüvvəsini sınayacaq. Turnirdə Moldova U19, Qazaxıstan U19 və Türkiyə U20 yığma komandaları mübarizə aparacaq. Neftçi Futbol Akademiyası seleksiya məşqlərinə start verir. Seçimlər 2015, 2016, 2017, 2018 və 2019-cu il təvəllüdlü uşaqlar arasında 4, 5, 6 və 7 iyun tarixlərində Neftçi Futbol Mərkəzində aparılacaq. Seleksiya məşqlərində iştirak etmək üçün mayın 20-sindən 30-nə dək klubun rəsmi saytı və sosial şəbəkə hesablarında qeyd edilən keçidə daxil olaraq qeydiyyatdan keçmək vacibdir. Ayın 30-undan sonra qeydiyyatdan keçənlər nəzərə alınmayacaq. Qeydiyyat başa çatandan sonra hər yaş qrupu üzrə seleksiya məşqlərinin vaxt haqqında məlumat veriləcək. Neftçi Futbol Akademiyasının komandaları ötən həftə müxtəlif yaş qrupları üzrə liqalarda mübarizə aparıblar. AFFA U17 liqasında çıxış edən komandamız Sabahla səfər oyunundan 2-3 hesablı məğlubiyyətlə ayrılıb. AFFA U16 liqasında isə Ağqaralar 2 oyun keçirib. EFA-nı 804 hesabı ilə məğlub edən komandamız daha sonra İskəndər Cavadov Bakı Futbol Akademiyasına 5-4 hesabı ilə qalib gəlib. U15 liqasının 1/4 final mərhələsinin cavab oyununda Neftçi Zirəni qəbul edib. İlk görüşdə 2-1 hesablı qələbə qazanan komandamız bu dəfə də meydanı eyni hesablı qələbə ilə tərk edərək adını yarım finala yazdırıb. 14 liqasının 8-1 final mərhələsinin ilk görüşündə komandamız Qarabağı qəbul edib. Neftçi futbol mərkəzində təşkil olunan maç 1-1 hesabı ilə başa çatıb. Cütün taleyinə mayın 28-də keçiriləcək cavab oyununda aydınlıq gələcək. 13 liqasında isə komandamız qələbə ilə yoluna davam edir. 8-1 final mərhələsinin ilk görüşündə rəqibini minimal hesabla məğlub edən Ağqaralar cavab maçında meydanı 1-1 hesablı bərabərliklə tərk edərək adını 4-1 finala yazdırır. Komandamız bu mərhələnin ilk oyununda isə Gəncədə Çınarı 12-1 hesabı ilə üstələməyə bacarıb.